Torpaq uğrunda ölən varsa vətəndir. Elə ona görə də torpaq uğrunda canından keçən şəhidlərə hər zaman dəyər verilir. İsmayıllıda da rayon icra hakimiyyəti tərəfindən şəhidlərin ailələrinə göstərilən xüsusi qayğı, onların gündəlik məişəti və həyat tərzi ilə yaxından maraqlanması şəhidlərə göstərilən dərin hörmətin təcəssümüdür. Şəhidlərin adının yaşadılması istiqamətində də rayonda addımlar atılır. İsmayıllıda Qarabağ müharibəsi şəhidlərinin xatirəsini bu və ya digər formada əbədiləşdirmək ənənəsi davam edir. Rayon ərazisində dəfn olunan bütün şəhidlərin məzarları onların pak ruhlarına dərin ehtiram səviyyəsində düzəldilib. İsti su kəndində və şəhərin Rəşid Mahmudov küçəsində abidə bulaq kompleksləri ucaldılıb. Belə bulaq kompleksinin biri də rayonun Kürtmaşı kəndində şəhid İlqar Məmmədovun xatirəsinə inşa edilib. Bu bulaq İnzibati Ərazi Dairəsinin təşkilatçılığı və şəhidin döyüş yoldaşlarının təşəbbüsü ilə tikilərək kənd sakinlərinin istifadəsinə verilib. Burada İlqar Məmmədovun barilyefi, Azərbaycan xəritəsi, işğal olunmuş rayonların tarixləri əks olunub. Nəfis şəkildə tərtib olunmuş abidə bulağa su çəkilib, ətrafı abadlaşdırılıb. Açılış mərasimində rayon icra hakimiyyətinin rəhbərliyi, hüquq mühafizə orqanlarının rəsmiləri, şəhidin döyüş yoldaşları, ailəsi və kənd sakinləri iştirak ediblər. Mərasimdə şəhidin ruhu bir dəqiqəli sükutla yad edilib. Şəhidin döyüş yoldaşı, abidə bulağın təşəbbüskarı Rafiq Qarayev çıxış edərək İlqarın döyüş yolundan vətənə vurğunluğundan danışıb. Bugün İlqar qardaşımızın şəhid olduğu gündür. Bu tədbiri təşkil edənlərə təşəkkür edirik. Burada hamı rəhmətli İlqarın döyüş yoldaşlarıdır. Mən rəhmətli İlqarın komandiri olmuşam. Onun necə şahidi, o şəhid olduğunun canlı şahidlərindən biri mənim. Hansı ki, bugün onun şəhid olduğu gündür. Orada bizdə əskərlərdən müəyyən bölüklərə ayrılaraq, mövqelərə qoyduq. İlqarın da öz döyüş tapşırığı var idi. Yəni, öz şücaəti ilə, öz mərdliyi ilə bütün döyüşçü yoldaşları arasında, komandirlərin yanında böyük hörmət, rəğbət qazanmışdı. Bildirilib ki, bugün də keçmiş döyüşçülər yenidən ön cəbhəyə getməyə hazırdılar. Digər çıxışçılar tədbir iştirakçılarına, şəhidin döyüş yoldaşlarına, qonaqlara vətənin dəyərli oğlu, Azərbaycan uğrunda canından keçmiş İlqarın ruhuna ehtiram göstərdiklərinə görə minnətdarlıq ediblər. Rayon rəhbərliyinə, döyüş yoldaşlarına öz minnətdarlığımı bunu bildirirəm ki, belə bir bulaq tikib onun ruhunu şad elədilər. Hamısına minnətdarlığım. Qardaşım arada aramızda yoxdur, amma onun şəhid olmağı ilə qürurdur. Açılış mərasimində məktəblilər döyüş ruhlu mahnı və şeirlər ifa ediblər. Rayon icra hakimiyyətinin başçısı Mirdamət Sadıqov şəhidin döyüş yoldaşları ilə birgə abidə bulağın açılışını ediblər. Əziz İsmaillılar, əziz qonaqlarımız, vətənin başı sağ olsun, oxudu cavan oğlan. Vətənimizin başı sağ olmaq üçün biz onu həmişə qorumalıyıq, həmişə sevməliyik. Bizim vəzifəmiz isə onu daha da inkişaf etdirməkdir. Qeyd edək ki, şəhid İlqar Məmmədov 1971-ci ildə İsmayıl rayonunun Kürtmaşı kəndində dünyaya gəlib. 1992-ci ildə Ağdam rayonunda hərbi xidmətə yola düşüb, rayonun Fərrux dağı uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olub. Thank you.
Şəhidlərin xatirəsinə təkcə bulaqlar inşa edilməyib, eləcə də rayonun bəzi mərkəzi küçələrinə şəhidlərimizin adları verilib. Rayonda abadlıq quruculuq işləri çərçivəsində digər küçələrlə yanaşı, şəhidlərimizin adlarını daşıyan küçələrdə də yollar yenidən asfaltlanır, magistral yolların kənarlarına piyadaların rahat hərəkəti üçün yeni səkilər çəkilir. Mübariz İbrahimovun adına küçənin yolları və Salatın Əsgərova, Mikayıl Müşfiq, Babadağ və s. kimi şəhər daxili yolların asfaltlanması işi artıq başa çatdırılıb. Bəzi məhəlli küçələrdə asfaltlanma işləri davam etdirilir. Yolların qısa vaxtda istifadəyə verilməsi üçün əraziyə hamarlayıcı texnika, avtogreyderlər cəlb olunub. Həmçinin məhəllə arası yollarda kanalizasiya sistemləri yenidən qurulub, sakinlərin və avtomobillərin rahat hərəkəti üçün su ötürücülər quraşdırılıb. Əvvəllər palçıq idi, uşaqlarımız çətinlik çəkirdi gedib gəlməyə. İndi Allah'a şükür asfalt olunub. Tərtəmiz gedib gəlirik, yəni uşaqlar da ayaqqabları bulaşmır, özümüz də, hətta bizim maşınlarımız da tərtəmiz gedib gəlirik. Hal-hazırda bizim küçələrdə o cümlədən Natavan küçəsi, Məhəmməd Əsadov küçəsi, bu küçələrdə yenidən qurma asfalt örtük və başqa ara küçələri isə əvvəlki illərə nisbətən çox pis vəziyyətdə idi. İndi hal-hazırda çınqıl daşı ilə döşənmiş yollara yenidən asfalt örtük vurulur. Əvvəlki yollara baxanda, əvvəl maşımız sınırdı, dağılırdı. İndi yaxşıdır, normal. Əla, ekonomdur, maşın da sınmır, dağılmır. Əbül Həsən Ələkbərzadə küçəsində isə mayın 10-undan başlayaraq 1200 metr uzunluğunda magistral yolun bir tərəfində velosiped yolu, digər tərəfində isə piyadaların təhlükəsiz hərəkəti üçün səkilər inşa edilir. Bu küçədə görülən işlərin iyulun əvvəllərinə yekunlaşdırılması nəzərdə tutulur. Bu ayın, may ayının 10-undan işə başlamışıq. Hal-hazırda işlərimiz davam elətdirilir. Bu küçədə iki tərəfli səki. Bir tərəfində velosiped yolu nəzərdə tutulur, bir tərəfində piyada yolu nəzərdə tutulur. Hələlik üçün olaraq işlərimizə başlamışıq, səki daşlarının düzülüşünə başlamışıq. Rayonda görülən yenidən qurma işləri çərçivəsində digər küçələrdə də piyada səkilərin inşa edilməsi, bəzi küçələrin isə genişləndirilməsi nəzərdə tutulur. Rayonda davam etdirilən abadlıq quruculuq işləri zəminində təmizliyə xüsusi diqqət yetirilir. Hər gün səhər saatlarından fəaliyyətə başlayan İsmayıllı Kommunal Müəssisəsi Kombinatının işçi qüvvəsi və lazımi texnikaları rayonun küçə və qəsəbələrinə cəlb olunur. 200 nəfərdən çox işçi qüvvəsi olan idarənin rəhbərliyi tərəfindən hər gün səhər saatlarından işçilər rayonun mərkəzi, şəhər daxili küçələrinə, lazım gəldikdə kəndlərə göndərilir. Kombinat tərəfindən yığılan tullantılar rayonda 2009-cu ildən fəaliyyətə başlayan məişət tullantılarının idarə olunması poligonuna aparılır. Yığılan tullantılar məişət tullantılarının qəbulu bunkerinə gətirilir. Burada çeşidləmə aparıldıqdan sonra zərərli məişət tullantıları xüsusi kameralarda ləğv edilir. Bəzi tullantılar isə təkrar xammal istehsalı üçün rayonda xüsusi müəssisələrə yaxud paytaxt Bakıya göndərilir. Hər gün olduğu kimi bu gün də bütün işçilərimiz səhər tezdən iş başında olmuşlar. Tezdən biz bütün işçilərlə işləri bölüşdürürük, kim nə iş görəcəkdir onları göstəririk. Və bu gün də işçilərimizin hamısı iş başındadır. Xadimələr, süpürgəçilər küçələri təmizləyirlər, bağbanlar yaşıllıqları baxırlar. Bu gün də indi hal-hazırda küçələr təmizlənəndə orada olan plastik butulqalardır, şüşə qablardır, kağızlardır. Biz onları da yığırıq,
tekrar emala vermek için. Bu cür tullantıların yığılmasında rayon məktəbləri, idarə və müəssisələr də yaxından iştirak edir. Ölkədə xammal ehtiyatını artırmağın ən optimal yolunu lazımsız tullantıların toplanmasında və təkrar istehsalda görən rayon ictimaiyyəti elə bu məqsədlə də üzərlərinə düşən missiyanı layiqincə yerinə yetirməyə çalışırlar. Xüsusilə rayon məktəbləri bu aksiyada daha böyük fəallıq göstərir. Bütün rayonda məişət tullantıları, kağızlar, bunlar hamısı icra nümayəndələrin, məktəblərin, təşkilatların gücündən toplanır. Kommunal müəssisələr kombinasının həyətində qəbul olunur, ondan sonra poligona gətirilir. İsmayıllı Kommunal Müəssisəsi Kombinatının əməkdaşları rayonda böyük yaşayış məntəqələrində yol kənarlarına müxtəlif növ məişət tullantıları üçün fərqli qutular qoyub və sakinlər onlardan düzgün istifadə etməklə kağız və plastik materiallar toplanmasında fəal iştirak edirlər. İsmayıllıda kimsəsiz, ahıl və fiziki məhdudiyyətli insanlar xüsusi qayğı ilə əhatə olunublar. Belə insanlardan biri də rayonun Vaşa kəndindən olan 76 yaşlı həqiqət nənədir. Kimsəsi olmayan nənənin bugün yaşamını təmin etmək üçün kiməsə ehtiyacı var. Dilara Əliyeva illərdir həqiqət nənənin qayğısını çəkir, yemək içməyi və evinin təmizliyi ilə məşğul olur. Övladı olmayan 76 yaşlı həqiqət Mustafayev isə həyat yoldaşını itirdikdən sonra tək qalsa da özünü kimsəsiz hiss etmir. İldim mən tək yaşayıram bir evdə bala. Gələnim, gedənim, qohumum, ağrəbəm, məsələdə həkimlər ondan gəlirlər, yoxlayırlar, gedirlər. Da evdə tək yaşamaq belə ki, bir gecədən gecəyə tək yaşayıram. Gün üzləri adam olur yanımda. Bay çəkirlər, yoxlayırlar, gəlib gedirlər. Sağ olsun, hamı sağ olsun. Təşəkkür eləyirəm. Allah hamısını var eləsin. Allah canların sağ eləsin hamısını, sağ olsunlar, var olsunlar. Dilaranı mənim üçün neçə ildir Fuad müəllim seçib, Allah razı olsun ondan, sağ olsun, çox sağ olsun. Gəlir, gedir, yoxlayır, baxır, görür, götürür, qoyur, axırı məni narahat eləmir də, yaxşı. Gəlir, gedir, sağ olsun, daha nə deyim mən? Səhhətində yaranan problemlər səbəbindən həqiqət nənənin müəyyən işlərinin görülməsində yardım ehtiyacı var. İsmayıllı rayon sosial xidmət sektoru tərəfindən isə kimsəsiz, köməyə ehtiyacı olan insanlar üçün xüsusi işçilər ayrılır. ...29 kənddə bir şəhər və iki qəsəbədə tənhalara və əlilərə sosial xidmət göstərilir. Onların problemlərinin vaxtı-vaxtında həll olunması üçün, hər hansı qarşıya çıxan çətinliklərin vaxtını aradan qaldırılması üçün bütün kollektivimiz var qüvvəsi ilə çalışır. Onlara qayğı göstərilir, onların lazım gələndə bazarlıq edilməsi, həkim çağırılması, qocalar evinə getməsi və digər məsələlərin həlli üçün var qüvvəmizlə çalışırıq. Və bu işdə hər bir işçimiz öz peşəkarlığı, səriştəsini lazımınca göstərir.
Hər birimizin borcudur ki, bu kateqoriyadan olan vətəndaşlara xidmət göstərək, onların problemlərinin vaxtında həll olunması və qayğısına qalmaq hər birimizin vəzifəmizdir və borcumuzdur. İstər rayon, istərsə də kəndlərdə qayğıya ehtiyacı olan yaşlı və əlillər üçün 23 işçi ayrılıb. 5 ildir gəlirəm, gedirəm, öz anam kimi gəlib qulluq edirəm, əyninə, başına baxıram, evi yığışdırıram, yeməyim bişirəm. Çox gözəl, yəni imkanım olsa gecə də qalaram. Sağ olsun, sağ olsun, öz balam kimi, öz doğma balam kimi gəlir, gedir, mənə hörmət edir, sağ olsun. Yəni borcunuzdur. Razıyam, razıyam, sağ olsun. Yəqin ki, bundan sonra davam etdirəcəksiniz. Əlbəttə ki, əlbəttə ki, borcumdur. Nə qədər ki, Allah xeyirli ömür versin o anama. Nə qədər ki, yaxşı insanlarımız var, qocalarımız var, fəxr eləməliyik. Həmçinin İsmayıllı rayon mərkəzi xəstəxanasının təcili yardım həkimləri tez-tez nəniyə baş çəkir, onun səhhəti ilə maraqlanırlar. Yəni, hal-hazırda vəziyyəti təzyiqi var nisbətən, çox yüksək deyil, 150-nin 70-ə təzyiqi var. Yardım eləyici, az baş ağrıları var, narahatçılığı var, tez-tez gəlib müayinə edirik, baxırıq. Nənədə nə narahatçılığı olanda yardım eləyirik, keçib gedir, vəziyyəti düzəlir. İsmayıllıda Dövlət Sosial Müdafiə Fondunun rayon şöbəsinin sosial xidməti sektoru tərəfindən 212 tənha, ahıl və əlil vətəndaşə sosial xidmət göstərilir. Əsasən fiziki məhdudiyyətli, övlad sahibi ola bilməyən kimsəsiz yaşlılar və övladları xaricdə təhsil alan və ya valideynini tək qoyub gedən yaşlı insanlar da bu kateqoriyaya aid olan insanlardır. Bu vətəndaşlardan 176 nəfəri 70 yaşından yuxarı olan kimsəsiz yaşlı insanlardır. Həmçinin 36 əlil insan da şöbənin bu xidmətindən yararlanır.